Elvin nə olub belə paxta qoyublar? Toy başa düşür, indi batmış olur. Sən nə məsə görsən çıxa biləcəklər. Uşaqlar aşağıda batıblar. Hə, hə. Mütləq gəlib o çıxarmalı. Başma dönüm sən biz. Başına. Qurbu oğlum sən elə şol. Zincirimiz var bizim. A, hər şeyimiz var. Sağ olsun, daim emin olsun. Sən də olaq ötəcəmsən də indir məncə. Ay, salam əleyk, salam əleyk. Nə məsən çıxa biləcəklər səncə bunlar? A, çıxardacaq. Aman Allah, oğul, istirəm belə. Gün. Hal hazırlıqların səviyyəsindən hündürlüyü olan Ərçiman dağının, Pirqul dağının hündürlüyündür. Bizim uşaqlar batıb qalıblar orada. İndi gəlmiş ora çıxarmağa. Qasıya ya, deyirəm. Yenə gəlmişəm çıxmırdı. Ay, hələ yaxşay. Elə şor. Dedim ayağımı harca qarıya çörməlidir. Dedim darıx mombaz qalxır xor promo qara. Gözəl dayım, necə gözəl dayım. Uşaqların içi kimi. Orda nə qardı? Bu buz qardı. Hə. O da çıxa da becük ödəyəm deyirsən sən. Ay, da nə var? Orda qalmalıdır öllər. Vallah nə deyim, daim. Ay, yox, gözün maşın. Ha, çıxıb gəlir. Hamı. Yox, hamımız nəfi. Tek qardı. Qaşı tek. Qaydır, mayə, suya girmə. İçə qoy bəs. Yox, ön qaydanda da şey. Bak bu yolu çek kısmet. Aman Allah'ım, aman Allah'ım. Elin dibine düşecek burada. Dayı başında çıkana benziyor şuaları. Onlar da çıkaracak inşallah özümüzde bir yola çıkacak. Aman Allah'ım, bu oyun değil, bu real hayat değil. Fasız ekstrem deniz seviyesinde 1400 hündürlüğü olan Pirqul dağına təyin diyor. Kömeğe gelmiş, eğer çıkarda bilmez ki, zence yazıyordu Fevqada Hallar Nazirliğini ben sana. Başka çare yok, ahırı. Uşanım orada kalmalı diyor ki. Nehtay gelip uşanlar kalıp çayın dibinde. Zincirlər yox. 12 qalmasan gediblər, də xəbərim var sənin. Elə gün orta mənim yanımdan getdilər onlar. Hə. Gedilər Pirqulya gedirik. Gəlib düşüblər Ərçiman çayına. Ay, deyəcək. Risk gəliblər amma ev yox, canlar sağ olsun. Aman Allah. İnşallah sən çıxaracaq hamısını. Nə məsələ görsən. Rəsul səni də çağırır, sən də çıxarda biləcək onlar. Mən deyirəm ki, hə, düz özümüz də yerə baba orada da qalacaq. Gəlin piyada düşə kömək edək onlara. Piyada düşdü, bəs canavar çaqqal var orada, bəs canavar çaqqal var bu xeyirə qəmətdə, canavar çaqqal biz gələn nədir sizə? Vallı. Deyir bəs burada mənfi 10 dərəcə şaxta var, bu 20 dərəcə. Vallı, qar yağır da indi. Rendur maşınsız deyir, acaq maşınsız gedən mər ömək eləkəlir. Ekstrem deyil bura. Çox aşağıda bula. Bir kilometr yol gələcək, yəndir. Salla. Valla. Bu nədir la? Amma ki, Fevqada Hallar Nazirliyiniz nəmək üçün yəqin ki. Bu dəqiqə zəngiyə gəlir, pajarını bilir. Çıxardan bilir, pajarını bilir, həy. Sağ məhdudun nəvəsi. Rəsul dayı olsaq olsun. Zincirin var Rəsul. Mən zincirim var, hepsi maşında qaldı. Rəsul ayaqla zəngi tutaq. Allah sizdir. Onda qorxusu yoxdur. Gözəl var. Gəlin gedək qurum olur. Elvin, mən Elvin. Başa düşdüm. Qoy mən piyada gedim də qadım. Qoy mən piyada gedim qadım aşağı. Onlar elə. Gedirin də piyada. Gedək piyada. Hə, gedək. Vallah gedəcəm. Gedirik biz piyada. Azərbaycan nə piyada maşınlar açıq. Baxın ikisinə batacaq atacaqlar. Gəl. Dayım nə batacaq. Bir Hal-hazırda İsmailgil Ərçiman çayında batıblar. Görmən görkəmdə yəqin ki. Hal-hazırda Ərçiman çayında batıblar. İndi gəlmişik bu komanda ilə inşallah gedək onlara kömək eləyək. Məcburuq. Çünki bizim də maşınımız batıb. Yəni təkərləri yaxşıdır ancaq. Rəsim dayımdır ki, məcburuq da gedməliyidir. Yəni ki, maşını burada qoya bilmərik hər ehtimala qarşı. Gedirik də inşallah. Hə.